İldırım, akşamınız xeyir olsun. Hər vaxtınız. Nə var, nə yox? Sağ olun. Mirzalı da aydın narahat edin. Kim? Mirzalı. Cihana da gelsin, qardaş. Qardaş, 051 312 47 2. 47 3 3 Ozan ki? Eldarəm, sizsiniz? Bəli, bəli. Eldarəm, bilirsiniz nə ilə əlaqədar sizin narahat edin, qadam? Bu, dünən yox sırağa gün, Allah ölənlərinə rəhmət eləsin. Sana zəh gəlib ki, Dilbər xala rəhmətə gedib. Kim? Dilbər. Qadda, siz dediğin adamlarla tanıyorum. Famili mamasını tanıyırsan, rəhmətdir. Yox, famili kimdir? Famil, o Elbrus vardı ha, Dağ İsmail, Tavan Azim, ya da gəl Saman Hüseyin, yadındadır. Qaz Abbas, o kənd uşaqları sarayda olurdular. Sarayda? Hə. Mal İbrahim vardı, ha, Allah ölənlərə rəhmət eləsin, o kələvır döldü. Saman. Hə, Mal İbrahim. Ay sağ ol, sonra Eşşək Mirzalı vardı, yadındadır Allah rəhmət. Ay sağ ol, onun oğlu. Allah rəhmətə gedir, vardasan. WhatsApp-ın işləyir. Ha, işləyir. Hə, WhatsApp-ı açsaqla, eşcən. Ha. Mən də malın qalıb, qat çək, sağa göndərəcəm, qurban olum. Ha. Onu da danışım onunla. Eldar, sənsən. Qardaş, sən kimsən, mən səni tanıyam, bura. Ha, bir dəqiqə dayan. Alo. Eldar, axşamın xeyir olsun, ha, qaqaş, nə təhsən? Sağ ol. İslam dayıdı, Şəkidən, niniz o, keyf olsan ol. Əməl, ma, bax, deməyim, uşaqların atası rəhmətə gitdi. Ha, belə o rəhmətli kişinin şəhərə apab qov, gəlmək lazım, apab qov gələ bilərsən? Ha, nə qoymuruq? Qorxusu yoxdur, ölüdür da. Aparaq qoyaqdır. Hə, gör yanında kim var, bir dənə verim, ay Allah. Alo. Gör yanımda kim var, verirəm telefonu qaqaşıma. Alo. Eldar, şeyə qurban, nə tər sənə? Sağ ol. Tanıdın, İdrisdir. Nə İdris? İdrisdir, o yadında bizim rayona gəlmişdin. Ha, naqqabalığından şeyə kebab verdim, yadındadır. Hara gəlmişdin? Şu əmiqilə gəlmişdi, ne yaduva gəlir, uşaqlar kanalın qırağına apardı sən, yadındadır, Eldardır. Bir dəqiqə deyən qardaş, alo. Bəli. Eldar, salam qadam, nə var, nə yox? Keyfin anə tərdi. Elbrus saydı, qurban olum, keyf vəziyyət çat qadam. Alo. Eldar, bir dənə səndən xahiş eləsəm ola. Ay Eldar. Bir dənə arxaya bax, gör məni görürsən. Evdəsən? Arxaya bax, dala bax. Dala bax. Bax, görürsən məni? Yox. Sağa bax, sağa. Evdə dörsən? Pərdə... mən pərdənin dalından səni görürəm. Pərdəyə tərəf gəl, sən Allah. Gəldi. Yox, gördün məni. Yox. Sənin stoykana, sənin stilinə, sənin imicinə. Gecə vaxtı mən sənin evində nə gəzirəm, amma sənin dəngə turluyum. Nə var, nə yox, mənəm, ha, keyfin alın. Hə, mənəm, Məmməddir. Nə var, nə yox. Tanıdın. Ağzına qal. Burada oturmuşam, rayondayam, qadan qalın, bu rayondayam, yerim məlum, Mərdəkandayam, gəlirsən, dur, gəl bura. Ye, daha o şeyi tanırsan, o Şənləngül restoranı. Hə, dur, gəl bura, özün nə tərsən evdə işdən? Qalamaq vardır, nə o restoran? Hə, bu deyilə, siz buradayam, deyək, sözünüz adın var. Yox, tamam. Deyək, dava, ye. Dava, ye. Görsünüz. Yəni, mən bu zarafatı zarafat başa düşənlər üçün eləyirəm. Gülək ömrümüz uzansın, sağ olun, hər şey eləyirəm. Eldar, mən getdi.